özünüz ə, məhsulları bir yerə yığıb bir kataloq düzədə bilərsiniz. Məsəl üçün, deyək ki, çayətirlərinlərdən şey ibarət bir kataloq düzədə bilərsiniz. Gündəlik məhsullardan ibarət məsullar bir kataloq düzədə bilərsiniz. Qadın ətirlərini bir yerə yığa bilərsiniz. Yəni belə bir kataloq yığıb kibəsə göndərə bilərsiniz, məsəl üçün. Yəni mən sizə başa salacım. Mən brauzerdan, yəni Google-dan daxil olub bunu edəcəm. Daxil oldum, deməli, burada oriflame yazıb axtarışa verdikdə birinci bu bölmə daxil olacaqsınız. Gəlin daxil olaq. Aha, mən öz ki, şəxsi kabinetimə daxil oluram indi, açıldı. Burda üç xəttə toxunuram. Mən öz şəxsi məlumatlarımı burada qeyd eləyəcəm, daxil edəcəm. Deməli mən öz şəxsi kabinetimə daxil oldum və aşağı, bir dəqiqə. Aha, bu bölməyə daxil oldum. Görürsüz, burada mənim biznesim bölməsi var. Bu bölməni seçirəm ərin biznesini bölmürünü seçdikdən sonra burada Y kataloq bölməsi var. Bura daxil oluram. Daxil olduqdan sonra baxın, aşağı hissəyə gəlirəm. Görürsüz, yəni şəxsi məhsul siyahısını idarə etmək bölməninə daxil oluram. Hansı məhsulları mən istəyirəm, bir yerə yığmaq. Məsələn, çiçək ətirlərini istəyirəmsə bir yerə yığmaq, onların kodlarını bir yerə yazırsınız. Və başlayırsınız burada əlavə etməyə. İndi mən sizə izah edəcəm necə. Kodları yazırıq, plus işarəsini vuracağıq. Aha, plus işarəsinə vurdum. İndi burada deyir ki, əlavə edə də, burada siyahının adını əlavə elə. Aha, başlayırıq yazmağa. Hə, mən ad olaraq kişi ətilləri seçdim. İndi başlayıb burda plus işarələrinə vuraraq əlavə eləyəcəm. Baxın, pul şarısına vuranda deyir məhsulun kodunu yaz. Mən də yazacağam. Bir dəqiqə. Aha, baxın, yazdım. Ətirin. Deməli, məhsula əlavə et. Bunu axtarış. Zahra əlavə eləmək. Əlavə etdim. Artıq bir ətir seçdim. İndi növbətiyə pul şarısına vururam, növbəti ətri. Əlavə olaraq bu qaydada kodunu yazıram. Aha, baxın, mən artıq ki şərtlərini, bu qataq olan ki şərtlərini hər birini bura atdım. Ya, ya vururam indi burada yaddaşda saxlamaq e, düyməsinə toxunuram. Aha. İndi artıq mən bunu kopyalayıram burdan. Linki kopyalandı. Və artıq siz demədə paylaşa bilərsiniz. Bu qədər.